Umut Avropa Birliği Operating Company əməliyyat şirkətinin Azərbaycan Respublikasındakı filialı tərəfindən Xəzər dənizinin Azərbaycan sektorunda aparılan ərazi kəşfiyyatı zamanı suyun 60 metredək dərinliyində naməlum obyektlər aşkar edilmişdi. Bu barədə Milli Aza Müdafiə Nazirliyindən bildirilib. Dənizin keçmiş eseri dövründə Tral Gəmilər Birləşmələrinin poligonu kimi istifadə edilən akvatoriyasına cəlb olunan hərbi dəniz qüvvələrinin adiyyatı üzrə gəmiləri və ixtisaslaşdırılmış mütəxəssisləri tərəfindən keçirilən baxış zamanı aşkarlanmış obyektlərin keçmiş eseri dövründə minalanma standartlarına tam əməl edilmədən suya atılmış 6 ədəd böyük gəmi minası olması müəyyən edilmişdi. Aşkarlanmış minaların cari il mayın 9-undan etibarən hava şəraitindən asılı olaraq təhlükəsizlik tədbirlərinə əməl edilməklə digər dövlət qurumları ilə qarşılıqlı əlaqədə zərərsizləşdirilməsi və axtarış tədbirlərinin davam etdirilməsi planlaşdırılmışdı. Minaların aşkarlandığı ərazi təhlükəsizliyi məqsədi ilə gəmi sürücülüyü üçün müvəqqəti bağlanılmışdı. Xəzər dənizinin Azərbaycan sektorunda mülki təyinatlı işlər adi qaydada davam etdirilir.